Türkiyənin İğdır şəhərində bu münasibətlə Azərbaycan Evi Dərnəyi ilə Mələkli Bələdiyyəsi birgə aksiya keçiriblər. Əvvəlcə şəhidlərimizin ruhuna dualar oxunub. İğdır Azərbaycan Evi Dərnəyinin sədri Sərdar Ünsal, Mələkli Bələdiyyəsinin sədri Eray Coşar və başqaları iştirakçılar qarşısında çıxışlarında Azərbaycan Silahlı Qüvvələrinin sentyabrın 27-sində başladığı əks-hücum əməliyyatları nəticəsində qazanılan qələbənin böyük zəfərə təsirindən danışıblar. Azərbaycandakı qardaşlarımızə şunu söyləmək istəyirəm. Birlik bərabərliklərini bozmasınlar, birlik içərisində olsunlar. Azərbaycan ordusu artıq güclü bir ordudur. Azərbaycan dövləti Qafqaslarda parlayan bir yıldızdır. Bütün dünya devletleri ve Kafkasya'da şunu anlamış ki bölgede Azerbaycan güçlü bir devlet olmuştur. Bu gücünü her alanda da hissettirecektir. Birlik beraberlik diliyorum. Artık bundan sonra Dağlı Karabağ Türklük kokacak. Çünkü Türk insanlar oraya gidecek, orada yaşayacaklar. Bundan dolayı da çok mutluyuz. Başarılar diliyorum. İşğal altındakı torpaqlarımızın azad edilməsi üçün göstərilən hərbi siyasi səylərin nəticəsinin Azərbaycanın dövlətçilik tarixinə qızıl hərflərlə yazıldığını vurgulayan çıxışçılar bildiriblər ki, ərazi bütövlüyümüzün bərpası layiq olduğumuz ədalətin bərqərar olmasıdır. Azərbaycanla Naxçıvan arasında quru əlaqənin qurulması isə Türkiyə ilə Azərbaycanın tranzit imkanlarını daha da artıracaq. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Qarabağ Azərbaycan! Azərbaycan!